Salam əziz şagirdlər. Bu dərsimizin mövzusu mürəkkəb efirlərdir. Bu dərsimizdə sizinlə mürəkkəb efirlərin ümumi formulu, onların adlandırılması və onlarda izomerlik hadisəsi, mürəkkəb efirlərin alınma üsulları, fiziki və kimyəvi xassələri və tətbiq sahələrini öyrənəcəyik. Əvvəlcə mürəkkəb efirlərlə tanış olaq. Mürəkkəb efirlər spirtlərin əmələ gətirdiyi maddələrdir. Spirtlər həm üzvü karbon turşuları ilə, həm də oksigenli qeyri-üzvü turşularla mürəkkəb efir əmələ gətirirlər. Üzvü karbon turşuları ilə spirtlərin əmələ gətirdiyi mürəkkəb efirlərdə mürəkkəb efir funksional qrupu saxlanılır. Spirtlərlə oksigenli qeyri-üzvü turşuların əmələ gətirdiyi mürəkkəb efirlərə baxa. D-nitroqlikol adından görünür ki, bu mürəkkəb efir etilen qlikolla nitrat turşusundan əmələ gəlmişdir. Metil nitrat efiri. Növbəti mürəkkəb efirimiz metil spirti ilə nitrat turşusundan əmələ gəlmişdir. Şagirdlər, biz sizinlə əsasən doymuş bir əsaslı karbon turşuları ilə doymuş bir atomlu spirtlərin əmələ gətirdiyi mürəkkəb efirlərə baxacağıq. Bu mürəkkəb efirlərin ümumi formulu CnH2nO2 şəklindədir. İlk nümayəndəsi formiat turşusu ilə metil spirtindən əmələ gəlmişdir. Bu mürəkkəb efirlərin adlandırılma üsullarına baxaq. Bu mürəkkəb efirləri əsasən 3 yolla adlandırırlar. Birinci yolda əvvəlcə karbon turşusunun adı, sonra spirt qalığının adı deyilir. Göründüyü kimi sirkə turşusunun etil efiri, qarışqa turşusunun metil efiri. Növbəti üsulda əvvəlcə spirt radikalının adı deyilir, daha sonra karbon turşusunun tarixi adı göstərilir. Etil asetat, metil formiat. Üçüncü üsulda əvvəlcə spirt radikalının adı, daha sonra karbon turşusunun beynəlxalq adı və nəhayət sonda OAS şəkildisi istifadə olunur. Göründüyü kimi etil, etan, oat, metil, metan, oat. Mürəkkəb efirlərdə izomerlik iki səbəbdən olur. Sinif daxili izomerlik və siniflər arası izomerlik. Sinif daxili izomerlik həm quruluş izomerliyi, həm də vəziyyət izomerliyi ola bilər. Göstərilən nümunədə görünür ki, İki mürəkkəb efir bir-birindən karbon zəncirinin quruluşuna görə fərqlənir. Vəziyyət izomerliyi əsasən mürəkkəb efir qrupunun yerinə görə olur. Mürəkkəb efirlər doymuş bir əsaslı karbon turşuları ilə siniflər arası izomerlik əmələ gətirirlər. Doymuş bir əsaslı karbon turşularında siniflər arası izomerlik ikinci nümayəndədən, mürəkkəb efirlərdə isə birinci nümayəndədən başlayır. Mürəkkəb efirlərin əsas alınma üsulu doymuş bir əsaslı karbon turşuları ilə spirtlərin əmələ gətirdiyi efirləşmə reaksiyasıdır. Efirləşmə reaksiyası zamanı mürəkkəb efirlə yanaşı su molekulu əmələ gəlir. Su molekulunun əmələ gəlməsi üçün turşu hidroksil qrupu, spirt isə hidrogen atomunu sərf edir. Bu reaksiya qatı sulfat turşusunun iştirakı ilə baş verir və dönər prosesdir. Mürəkkəb efirlərin alınma üsullarından ikincisi karbon turşusu ilə alkinlərin birləşmə reaksiyasıdır. Üçüncü üsulda karbon turşularının anhidridi ilə spirtlərin reaksiyası götürülür. Bu zaman uyğun mürəkkəb efir və karbon turşusu əmələ gəlir. Mürəkkəb efirlərin fiziki xassələrinə baxaq. Mürəkkəb efirlərdən aşağı molekul kütləli olan mürəkkəb efirlər əsasən mayedirlər,
uçucudurlar, suda yaxşı həll olurlar və xoş ətirlidirlər. Mürəkkəb efirlərin qaynama temperaturu eyni sayda karbon atomu olan karbon tuşlarının qaynama temperaturundan aşağıdır. Buna səbəb karbon tuşlarından fərqli olaraq mürəkkəb efirlərdə molekul arası hidrogen rabitəsinin olmamasıdır. Mürəkkəb efirlərin kimyəvi xassələrinə baxaq. Mürəkkəb efirlərin mühüm kimyəvi xassəsi onların hidrolizidir. Mürəkkəb efirlərin hidrolizi iki mühitdə, tuş və qələvi mühitdə baş verir. Mürəkkəb efirlərin tuş mühitdə hidrolizi zamanı uyğun turşu və spirt əmələ gəlir. Mürəkkəb efirlərin tuş mühitdə hidrolizi dönər prosesdir. Mürəkkəb efirlərin qələvi mühitdə hidrolizi dönər proses deyil, axıra qədər gedən prosesdir və bu proses zamanı karbon turşusunun duzlu və spirt əmələ gəlir. Bu proses zamanı əvvəllər əmələ gələn karbon turşusunun duzunda sabun almaq məqsədi ilə istifadə etdikləri üçün bəzən bu reaksiyalara sabunlaşma reaksiyaları deyilir. Mürəkkəb efirlərdən tərkibində doymamış karbon turşusu qalığı saxlayan bəzi mürəkkəb efirlərə baxaq. Bunlardan biri metil akrilatdır. Digəri isə metil metaakrilatdır. Göründüyü kimi tərkibində pi rabitə saxladığı üçün polimerləşə bilirlər. Onların polimerləşmə məhsulları uyğun olaraq polimetil akrilat və polimetil metaakrilatdır. Bu maddələrin polimerləşməsindən alınan polimerlər çox geniş tətbiq sahəsinə malikdirlər. İndi isə mürəkkəb efirlərin tətbiq sahələrinə baxaq. Mürəkkəb efirlər əsasən ətirli maddə kimi istifadə edirlər. Az öncə qeyd elədiyimiz polimetil metaakrilat üzvü şüşə, plastik kütlə kimi diş protezlərinin hazırlanmasında və saat şüşələrinin istehsalında geniş istifadə olunur. Polimetil akrilat isə süni dəri və yapışqan istehsalında geniş istifadə olunur.